Hər vaxtınız xeyir, dəyərli tamaşaçılar. Sözün düzünün yeni buraxılışı efirdədir. Bu buraxılışımızda sizə medianın dilinin monitoringi zamanı qeydə aldığımız nümunələrdən bir neçəsini təqdim edəcəyik. Monitoring nəticələrinə əsasən deyə bilərik ki, bu sahədə ən çox yol verilən qüsurlardan biri orfoqrafiyanın predmeti sayılan defis işarəsi ilə sintaksisin predmeti olan tire işarəsinin düzgün ayırt edilməməsi, başqa sözlə, bu qrafik vasitələrin işlənmə məqamlarının qarışdırılmasıdır. Gəlin, əvvəlcə defis işarəsinin işlənmə məqamlarına diqqət yetirək. Yaxın və əks mənalı sözlərin iştirakı ilə yaranan mürəkkəb sözlərin yazılışında. Məsələn, açıq aydın, od alov, oxu yazı, sevinç, kədər, səhər, axşam və s. Eyni sözün təkrarı ilə yaranan mürəkkəb sözlərin yazılışında. Məsələn, acı-acı, maddə-maddə, növ-növ, rəng-rəng və s. Eyni nidanın təkrarından əmələ gələn mürəkkəb nidaların yazılışında. Məsələn, bəh-bəh, ah-ah, vay-vay və s. Tərkibində art, ex, əks, kontr, qeyri, ober, web, vitse morfemləri olan mürəkkəb sözlərin yazılışında. Məsələn, art obyekt, eks prezident, eks səda, kontr admiral, qeyri-adi, qeyri-iradi, ober-leytenant, web dizayner, web səhifə, vitse admiral və s. Sadalananlar defisin işlədilmə yerlərindən yalnız bir neçəsidir. Ümumilikdə isə bu işarənin 20-dən çox istifadə məqamı mövcuddur. Cümlədə fərqləndirici, aydınlaşdırıcı funksiyaları yerinə yetirən tire işarəsindən isə əsasən ümumiləşdirici sözlə onun məzmununu açan sözlər arasında vasitəsiz nitqdə müəllif nitqi ilə özgə nitqin fərqləndirilməsində, mətn arasına girən cümlələrin mətnindən ayrılmasında istifadə olunur. Cümlə üzvləri ilə onların əlavələrinin, müəyyən məkan və zaman anlayışları ifadə edən başlanğıc nöqtələri ilə bitmə nöqtələrinin arasında və digər bir sıra məqamlarda da tire işarəsi qoyulur. Təəssüflə qeyd etmək istəyirik ki, bir çox media mənsubları, jurnalistlər öz yazılarında tire ilə defis işarələrini düzgün ayırt etmir, onlardan yerində istifadəni bacarmırlar. Zahirən bir-birinə çox oxşayan bu iki işarə əslində olduqca fərqli orfoqrafik və qrammatik funksiyalara malikdir. Gəlin, nümunələrə baxaq. Mən Rusiya-Ermənistan münasibətlərini şərh etmək istəmirəm. Azərbaycan-Polşa münasibətləri gərginləşir. Qeyd edim ki, tirenin işlənmə məqamlarından biri də isimlər arasında müəyyən münasibətlərin və ortaqlıq məzmununun ifadəsi ilə bağlıdır. Beləliklə, təqdim olunan nümunələrdə fərqləndirilmiş xüsusi isimlər dövlətlər arasındakı siyasi münasibətləri əks etdirdiyi üçün aralarında defis deyil, tire qoyulmalı idi. Növbəti nümunələrə baxaq. Nazir bu məsələdə iki amilin, əlverişlilik və səmərəliliyin rol oynadığını vurğulayıb. Ötən il olduğu kimi, bu ildə anım günündə şəhidlərimiz Azərbaycanda fəaliyyət göstərən dini məbədlərdə, məscidlərdə, kilsələrdə, sinagoglarda dərin ehtiramla yad olunacaq. Təqdim edilmiş nümunələrdə də ümumiləşdirici sözü izah etmək və ya verilən ifadələri aydınlaşdırmaq məqsədi ilə tire işarəsindən istifadə olunmalı idi. Belə ki, iki amil ifadəsinin açılımının əlverişlilik və səmərəlilik olduğu tire işarəsi vasitəsi ilə məlum olur. Eləcə də, növbəti cümlədə dini məbədlər deyildikdə nələrin nəzərdə tutulduğu da tire işarəsindən sonra aydınlaşır. Məscidlər, kilsələr və sinagoglar. Təqdim olunmuş cümlələrdə qeyd olunan məqamlar nəzərə alınmadığı üçün tire əvəzinə defis işarəsindən istifadə edilib ki, bunu da təkcə vizual yanlışlıq saymaq doğru olmaz. Bildirək ki, bəzən müəlliflər bu səhvin tez-tez buraxılmasının başlıca səbəbini kompüterlərin klaviaturasında müvafiq işarənin olmaması ilə izah etməyə çalışırlar. Halbuki tire işarəsini Word proqramının simvol bölməsindən komanda menyusuna yerləşdirməklə bu işarədən asanlıqla istifadə etmək mümkündür. Unutmayaq ki,
Hər bir yazı qüsuru az və ya çox dərəcədə əvvəlcə müəllifin, sonra isə onun yazısının dərc olunduğu çap və elektron nəşrin nüfuzuna xələl gətirir. Belə dəyərli tamaşaçılar, bugün sözün düzü verilişində sizə Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzinin medianın dilinin monitoringi zamanı defis və tire işarələrinin işlənmə məqamlarına dair aşkaradığı qüsurlardan bir neçəsini təqdim etdik. Bələdçiniz mən idim. Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzinin direktoru Profesor Sevinç Əliyeva. Yazılı nitqimizin bu nizamı şifahi ədəbi dilə nisbətən qat-qat möhkəm və sabitdir. Odur ki, Azərbaycan dilindən ünsiyyət vasitəsi kimi istifadə edən və yüksək yazı mədəniyyətinə malik olmaq istəyən hər bir şəxs bu dilin qaydalarına, o cümlədən yazını nizama salan durğu işarələrinin işlənmə məqamlarına diqqət etməyə borçludur.